Avropa Statistika Ofisi Avrostat'ın statistikasına göre 2020-ci ilde Avropa İttifaqındaki müəssisələrin 22%-i online satış həyata keçirib. Bu müəssisələrin 19%-inin dövriyyəsinin azı 1%-i internet üzerinden satışlardan formalaşıb. İttifaqda 2019-cu ilde müqayisədə 2020-ci ilde online satışların həcmi 13% artıb. Bu satış növündə davamlı artımın başlıca səbəbi koronavirus pandemiyasına göre sert məhdudiyyət tədbirləridir. Online ticaret dövriyyəsində ən ciddi artım Danimarkada qeyd alınıb. Bu ölkədəki müəssisələrin 38%-inin dövriyyəsinin azı 1%-i onlayn satışların payına düşüb. Növbəti yerlərdə 34% payla İsveç və İrlandiya gəlir. Adı çəkilən ölkələrdə elektron ticarətin illik artımı 10%-dən yuxarı olub. Belçika və Finlandiyada da onlayn satışla məşğul olan müəssisələrin sayında artım var. Bu ölkələrdə elektron ticarət əməliyyatları aparan şirkətlərin sayı müvafiq olaraq 31 və 24% artıb. Pandemiya dövründə elektron ticarətin azaldığı ölkələr də mövcuddur. Bu sektorda gerilemə Çexiyada 25, Portugaliyada 16, Rumıniyada 12% olub. Əvvəlki illərdə yaranan tendensiya pandemiya dövründə də davam edib. Belə ki, ittifaqdakı müəssisələrin satışlarının 22% ölkə daxilində, 9% Avropa daxilində, cəmi 5% isə Avropadan kənarda həyata keçirilib. Bütün ölkələrdə onlayn satışların başlıca müştərisi fiziki şəxslər olub. Bu statistikadan bir daha məlum olur ki, onlayn ticarət əsasən yardımcı tədbirdir və ənənəvi ticarəti əvəz etmir. Vüqar Ələsgərov, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri.